İnsan taleyi qərib olduğu qədər həm də çox mürəkkəbdir. Bir yerdə doğulursan, müxtəlif tarixi səbəblərdən başqa bir məmləkətdə, şəhərdə ömrü boyu yaşamalı olursan. İnsan harada yaşamasından asılı olmayaraq, həmişə içində doğma vətən sevgisini yaşadır. Həmişə də ora can atır. Mən Şəkidə dünyaya göz açsam da, Tiflis mənim taleyimin şəhəridir. Qafqazın bu qədim şəhəri 19-cu əsrin ikinci yarısında Rus imperiyasının quberniya mərkəzi idi. Bu şəhər sevgi dolu qəlbini müxtəlif taleyli insanların üzünə açmışdı. O insanların arasında mən də vardım. Mirzə Fətəli Axundzadə. Mən dünyaya 1812-ci ildə Şəkidə göz açmışam. Deyirlər, onda dünya çalxalanırmış. Bizim vətən torpağı üstündə Ruslarla İranlar bir-birini qırırlarmış. Sonra da öz aralarında 1813-cü ildə Gülüstan müqaviləsi bağlayıb bizim vətəni ikiyə bölürlər. Amma o vaxtı bu ağrılardan, acılardan mənim xəbərim olmayıb. Çünki o vaxt mən anam Nanə xanımın şirin laylasına qulaq asıb nənədə yırğalanırmışam. Mənim atam Mirzə Məmməd Tağı Hacı Əhmədoğlu Cənubi Azərbaycandan idi. Təbrizin Xamlı qəsəbəsində kəndxudu olan atam Məmməd Tağı ilə İranın hakim dairələri arasında ixtilaf baş verdiyindən o Şəkiyə köçmüş və burada şəhərin nüfuzlu ruhanisi olan Hacı Ələsgərin qardaşı qızı Nanə xanımla evlənmişdi. Bu izdivacdan mən dünyaya gəlmişəm. Bir müddət sonra 1814-cü ildə atam Mirzə Məmməd Tağı bizi də götürüb Xamlıya qayıtdı. Burada məlum oldu ki, atamın bir başqa arvadı da var. Anam günüsü ilə yola getmədiyi üçün 1818-ci ildə məni də götürüb, ər evini tərk edərək Qaradağ vilayətinin Boran kəndində yaşayan anasının əmsi Axund Hacı Ələsgərin yanına gəlmişdi. Evdə Axund Hacı Ələsgər mənə dini təhsil verməklə yanaşı fars və ərəb dillərini öyrədir, şərq ədəbiyyatı klassiklərinin əsərlərini oxudururdu. Anamla düz 13 il burada yaşadı. Mən artıq ərəb və fars dillərini mükəmməl bilirdim. Oxuma xəbəsi məndə çox güclü idi. Hacı Ələsgərin tövsiyəsi ilə Şəkidəki İbtidai Rus məktəbinə daxil olaraq, orada Rus dilini mənimsəməyə başladım. 1832-ci ilin əvvəllərində Axund Hacı Ələsgər Məkkəyə ziyarətə getmək qərarına gəlir. Ziyarət üçün yola çıxan Axund Hacı Ələsgər Mirzə Fətəlinin təhsilini davam etdirməsində unutmur. O, Fətəlini Gəncəyə gətirərək, Şah Abbas məscidində fəaliyyət göstərən mədrəsəyə qoyur. Gəncə ilə mənim tanışlığım, bu qədim şəhəri ikiyə ayıran Gəncə çayı və onu birləşdirən üç aşırımı körpü ilə başlamışdı. Sonra isə mömin müsəlmanın La ilahə illallah kəlamının göylərə ucaldan Şah Abbas məscidi. Ərəb-fars dillərini yaxşı bilməyim mədrəsədə karıma gəldi. Burada işıqlı təbiətə malik din xadimləri ilə tanış oldum. Molla Hüseyindən məntiq və fiqh dərslərini öyrəndim. Mədrəsədə tədris olunan fənlər arasında xəttatlıq xüsusi yer tuturdu. Xəttatlıq yazı mədəniyyətinin ən yüksək nümunəsi hesab olunurdu. Çünki Quran ayələrini səliqəli köçürmək lazım idi. Bu işdə xəttatlıq bacarığı xüsusi rol oynayırdı. Ustadım, şair Mirzə Şəfidən xəttatlıq öyrənməklə yanaşı, bir çox qaranlıq mətləblərin sirrini də ondan öyrəndim. Gözlərim işıqlı həqiqətlərə açıldı. Məhz ondan sonra mən ruhani olmaq fikrindən bir dəfəlik əl çəkərək, gələcəkdə özümü ədəbi fəaliyyətə həsr etmək qərarına gəldim. Bir neçə dil bilməsi və geniş erudisiyası Mirzə Fətəlinin dövlət qulluğunda çalışmasına əsas verirdi. Qafqaz canişinliyi belə bir vəsiqəni ona verdi. Bu sənəd onun gələcək taleyində mühüm rol oynadı. Tiflis Rus imperiyasından uzaqda yerləşsə də, bu qədim şəhərin mədəni və siyasi həyatında bir canlanma var idi. Çünki bura daha çox sürgün və mühacirətdə olan insanlar cəmləşmişdilər. 1834-cü ildən Mirzə Fətəli, Qafqazın baş hakiminin dəftərxanasında Şərq dilləri üzrə mütərcim vəzifəsində çalışmağa başlayır. Burada görkəmli Azərbaycan yazıçıları
Abbasqulu Ağa Bakıxanovla, İsmail bəy Qutqaçınlı, Qasım bəy Zakirlə, Gürcü dramaturgiyasının banisi Georgi Eristavi, Qafqazda sürgündə olan dekabrist yazıçı Bestujev Marlinski, Polyak Tadayoş Lado Zablotski, Rus şairi Polonski, şərşünaslar Xanıkov, Berje və başqa açıq fikirli insanlarla dostluq edir. Azad düşüncə, şeir, sənət haqqında söhbətlər, diskusiyalar Mirzə Fətəlini dünyaya yeni gözlə baxmağa sövq edirdi. O burada hərbi və mülki işlər üzrə mütərcim vəzifəsində çalışmaqla dövlətin bir sıra məsul diplomatik inzibati tədbirlərinin həyata keçməsində iştirak edir. Xidməti müddətində o praporçiklikdən polkovnik rütbəsinə qədər yüksəlir, bir sıra orden və medallarla təltif olunur. Mən Qafqazın baş hakiminin dəftərxanasında çalışdığım illərdə vətənimin və millətimin Rusiya və İran arasında 1828-ci ildə Türkmənçay müqaviləsi ilə ikiyə bölünməsinin acılarını, ağrısını daha dərinləndirdi. Bu mənim gündəlik işlərimdə rast gəldiyim acı həqiqət idi. Parçalanmış vətənin yaraları, imperiya əli ilə torpağa sancılmış bu qılınclar göydəki ayıldız kimi bərk vurduğu zaman sağılacaq. Görünür, bunun da zamana ehtiyacı var. Parçalanmış vətən ağrısı onun qəlbini diddiyi bir vaxtda Rus şeirinin günəşi olan Puşkinin ölümü onu sarsatdı və o özünün klassik şərq şeiri ənənələri əsasında Puşkinin ölümünə şərq poemasını yazdı. Gözlərimdən yuxu qaçmış, məni boğmaqlı xəyal. Düşünən beynimi sarmış yenə bir qəmli sual. Niyə solmuş o çəmənlər ki, ötüşmür quşlar? Yoxsa göylərdə dərin, pərdəli bir hikmət var? Niyə şairin yolu bağlandı, səbəb var bəlkə? O günəş batdı mı, sənət gülünə düşdü bəkə? Ey Səbuhi, qoca Qafqazda bitən gülləri dər, yaralı şeirinə qat, Puşkinə göndər, göndər. 1845-ci ildə Tiflisdə Rus teatrı təşkil olundu. Burada Qərbi Avropa və Rus dramaturqlarının, o cümlədən Şekspirin, Moliyerin, Gogolun, Astrovskinin əsərləri tamaşaya qoyulurdu. Tiflis Rus teatrında tamaşaya qoyulan piyeslərlə tanışlıq, Mirzə Fətəlidə dramaturgiyaya, teatra qızğın məhəbbət oyadır. 1850-1855-ci illər arasında Mirzə Fətəli Axundzadə özünün 6 komediyasını yazır. Bonda İbrahim Xəlil Kimyagər, Xırs Quldurbasan, Hekayəti Müsyo Jordan və Dərviş Məstəli Şah, Sərgüzəşti Vəziri Xan Lənkaran, Acıqara, Mürafiə Vəkillərinin Hekayəti. Beləliklə təkcə Azərbaycanda deyil, bütün yaxın şərqli dramaturgiyanın əsasını qoymuş oldu. Mirzə Fətəli Axundzadənin komediyaya müraciət etməsi bu janrın onun istedadına, yaradıcılıq meyillərinə uyğun gəlməsi ilə bağlı. Bu bir həqiqətdir ki, profesional Azərbaycan teatrının tarixi Mirzə Fətəli Axundzadənin komediyalarının adı ilə bağlıdır. 1873-cü ildə Həsən bəy Zərdabinin rəhbərliyi və Nəcəf bəy Vəzirovun fəal iştirakı ilə onun Vəziri Xan Lənkaran və Hacıqara komediyalarının Bakıda Real Məktəbdə tamaşaya qoyulması ilə milli teatrımızın təşəkkül tarixi başlanır. Bu ənənəni Nəriman Nərimanov, Əbdürrəhim bəy Haqverdiyev və başqaları layiqincə davam etdirdilər. Onun komediyaları ilə neçə-neçə aktyor-rejissor nəsli yetişmişdir. Bəzən qəlbimdən keçir ki, Tiflisin bu hay-küyündən baş götürüb, qanad açıb vətənə uçum. Bizim tərəflərdə təbiətin bir başqa gözəlliyi var. Qəlbə rahatlıq gətirən bu gözəllikdə biri-birini tamamlayan həzin harmoniya var. Buradakı hər canlı bir-birini tamamlamaq üçün yaşayırlar. Yaşadığımız cəmiyyətin təbiətdə olan bu azad nəfəs almaya necə də böyük ehtiyacı var. Təbiətdəki bu gözəlliyi görəndə həmişə anam Nanə xanımın laylası qulağımda səslənir. Mənim üçün tam azadlıq iki növ azadlıqdan ibarətdir. Biri ruhani azadlıq, o birisi isə cismani azadlıqdır. Bütün ömrümü ardıcıl həmin mənəvi əqidə uğrundakı böyük mübarizəyə həsr etdim. Məqsədim, İslam xalqlarını sarsıdan, cəhaləti aradan qaldırmaq, xalqımızın rifahı və vətənin abadlaşması üçün İslamiyyətdən əvvəl
babalarımızın malik olduğu şan ve şöhretin bərpa edilmesi için ədalete rəvaş verməkdir. Bir vaxtlar soyadını ərəb ərif basilə yazan Fətəli keçdiyi həyat yolunda bir həqiqətə tapındı ki, dünya mədəniyyətinə qovuşmağın yolu yeni ərifbadan keçir. Müsəlman xalqlarının birliyini, birgə iqtisadi mədəni intibahını Mirzə Fətəli Axundzadə yeni ərifbanın tədbiqində görürdü. 1857-ci ildə Mirzə Fətəli Axundzadə ərəb qrafikası əsasında yeni ərifba tərtib etməklə ərifba islahatı uğrunda mübarizəyə başlayır. Bu məqsədlə o, 1863-cü ildə İstanbula gedərək, layihəni Türkiyənin baş naziri Fuad Paşaya təqdim edir. Layihə baş nazirin göstərişi ilə Cəmiyyət-i Elmiyyə-i Osmaniyyədə müzakirə olunur. Layihə cəmiyyət üzvləri tərəfindən təqdir olunsa da, onun həyata keçirilməsi üçün heç bir tədbir görünmür. Lakin Mirzə Fətəli Axundzadə tutduğu yoldan dönmür. Nə qədər ki, mən sağam, əlifba fikrindən və onu həyata keçirmək arzusundan ayrıla bilməyəcəyəm. O ikinci bir layihəni Latın qrafikası əsasında hazırlamalı oldu. Türkiyədə ali dövlət nümayəndələri səviyyəsində əlifba islahatı sözdə bəyənilsə də, amma yenə həyata keçirilmək üçün heç bir əməli iş görmürlər. Dəniz yolu ilə Ruma səfər etdim, yeni əlifbanı o ölkədə bütün dövlət başçılarına göstərdim, birər-birər mənə yüz sağ ol dedilər, dünya gözümdə behişt bağına döndü, mənə böyük bir cəlal düzəltdilər. Bu daimi olmayan dünyada mənim ömrüm həsrət və qüssə ilə başa çatdı. Vətən sevgisi üzündən çox tədbirlərə əl atdım. Ancaq səyim bir nəticə vermədi. Bu əsrdə bir könül sahibi görmədim. Fikir və düşüncələrini qəlbinin atəşi ilə məşələ çevirərək öz xalqının mənəvi yoluna işıq saçan Mirzə Fətəli Axundzadə 1878-ci il martın 11-də ürək xəstəliyindən vəfat etdi. Zamanın sözünü, sözün zamanında deməyi bacaran böyük Azərbaycan yazıçısı və mütəfəkkiri Tiflisdə, onun taleyinin şəhərində dəfn olundu. Hər vaxtın öz hökmü var. Hansı dövrdə yaşamasından asılı olmayaraq, ömürlərini, işıqlı düşüncələrini vətən, millət üçün şam kimi yandıranlar, elə millətini sevənlər tərəfindən də heç vaxt unudulmur. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev kimi. Gürcüstana səfəri zamanı Cənab Prezident Azərbaycanın birinci xanımı Mehriban Əliyeva ilə birlikdə Tiflisdə Mirzə Fətəli Axundzadənin xatirəsini yad etdi. Mirzə Fətəli Axundzadənin bir zamanlar elmə, biliyə, marifə dəvət etdiyi milləti bugün öz əməli fəaliyyəti ilə şərq-qərb mədəniyyətinə, elminə öz töhfələrini verməkdədir. Bugünkü gənclik sabaha elm bilikdən keçən zəngin daxili dünya ilə baxır. Dahi mütəfəkkir bütün şərqdə dramaturgiyaya həyat verərkən yəqin ki, heç ağlına da gəlməzdi ki, vaxt gələcək onun xalqı müstəqil dövlət sahibi olacaq. Onun vətəni dünyanın mədəniyyət mərkəzlərindən birinə çevriləcək. 19-cu əsrin ikinci yarısından fərqli olaraq, 21-ci əsrdə dünyanın böyük teatr sənətçiləri onun məmləkətində dünya teatr prosesini araşdırmaq üçün bir araya gələcəklər. Tarix bizdən uzaqlaşdıqca, Mirzə Fətəli Axundzadəni bizə daha da yaxınlaşdırır. O bütün dövrlərin müasiridir. Bir vaxtlar xoşbəxt, mənən zəngin görmək istədiyi insanların əhatəsində bugün heykələ dönmüşdür. Ədibin yazdığı, bizim bütün səylərimizin faydası ancaq xalqa aiddir fikri, həyatda real təcəssümünü tapır.